Dövlət sərhədi boyu mövqelərimiz atəşə tutuldu. Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyulun 16-sı saat 20:40-dan 22:30-ədək Basarkeçər rayonunun yuxarı Şorca kəndi ərazisində yerləşən mövqelərdən fasilələrlə və iyulun 17-si saat 01:00 radələrində Berd rayonunun Moseskert kəndi istiqamətindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu kəndi və Tovuz rayonunun Ağdam kəndi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Reaktiv xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, iyulun 17-si saat 08:30-dan isə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdayan kəndi yaxınlığında yerləşən mövqelərdən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Qarşı tərəfin susdurulması məqsədilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur.